Gələn ildən başlayaraq mərhələli şəkildə Səhiyyə Nazirliyinin tabeliyində olan tibb ocaqları İcbari Tibbi Sığorta Agentliyinin tabeliyinə veriləcək. Səhiyyə Nazirinin müavini Elsevər Ağayev eşidək. İl ərzində, 2019-cu il ərzində, bəli, artıq fərmanda da qeyd olunur ki, orada müstəsnalar var, hansılar Səhiyyə Nazirliyinin tərkibində qalır. Yerdə qalan tibb müəssisələri mərhələ ilə, demək, o İcbari Tibbi Sığorta Agentliyinin tərkibində yaradılan təbib deyilən onun tərkibinə veriləcəkdir. Dediyim kimi, bu pilot layihələrdə də Səhiyyə Nazirliyi tərəfindən o tibb müəssisələri artıq İcbari Tibbi Sığorta Agentliyinin tərkibinə verilmişdir. Bu proses də davam olunacaqdır.